Salamlar, hər birinizi salamlayıram. Mən bioloji müəllimi Çinarə. Bugün sizlərə ailə sporlu bitkilərlə bağlı düşə biləcək test tapşırıqlarının sadə yolu ilə izahını çatdırmağa çalışacağım. Qızımın bağçada olmasından istifadə edib sizlərə bugün 2 video material hazırladım. O zaman tez başlayaq testlərin izahına. Birinci sualda belə bir sual var ki, deyir bizə şəkildə göstərilən quş mamırlarından neçəsinin erkək quş mamırı olduğunu tapmalıyıq. Biz bilirdik ki, quş mamırı, əgər bura iki quş mamırı çəksəm və bunlardan hansı erkəkdir, hansı dişidir deyə sizdən soruşsam, biraz səliqəsizdir, özüm də fərqindəyim. Anteridi olanı erkək quş mamırıdır, arxegoni hissəsi olanı dişi quş mamırıdır. Bu nədir? Veneranın aynası, güzgüzü. Mən uşaqlarıma, şagirdlərimə necə öyrədirəm bunu? Əgər ki, Veneranın güzgüsünün bu tutacaq hissəsi uzundursa, bu dişi quş mamırıdır. Yəni, bax, bu hissəni əslində qutucuq olaraq götürün. Qutucuq necə nəsli idi? Yadımıza salaq. Sporofit nəsli idi. Yəni, qeyri-cins nəsli idi. Və diploid xromosom yığımına malik idi. Deməli, qutucuğu olan quş mamırları dişi quş mamırıdır. Bu şəkildə qutucuq 3 ədəddir, deməli 3 ədəd dişi quş mamırı var. Erkək quş mamırlarının qutucuğu yoxdur. Eyni zamanda burada 2 nəsil qeyd olunub. Aşağıda yarpaqlı, gövdəli və rizoidi olan hissə isə qametofit nəsil adlanır. Qametlər yaradır və haploid xromosom yığımına malikdir. Gəlin indi erkək quş mamırlarını sayaq. 1, 2... Və 3. Əgər gözlərim məni yanıltmırsa, düz sayıramsa, burada 3 ədəd erkək quş mamırı var. Amma narahat olmayın uşaqlar ki, SQ-larda və yaxud başqa test tapşırıqlarında bu şəkildən daha səliqəli şəkil olacaq və siz baxan kimi tapacaqsınız. Bir, onu yadınızda saxlayırsınız ki, dişi quş mamırlarının qutucuğu var. İkinci suala baxırıq. Bir mamırın qısa ayaqcığı üzərində oval qutucuq varsa və digər mamırın uzun ayaqcığı üzərində konusvari qutucuq varsa, bu mamırları tapın. Əgər mamırlar dərsinə aid video materialları izləmişsinizsə, o dəqiqə tapacaqsınız. Bir mamır var idi, yarpaqları bu cür çəkək, budaqlanırdı eyni zamanda. Eyni zamanda onun rizoidləri yox idi yetkin mamırın. Bu hansı mamır idi? Bu yuxarı hissədə qısa ayaqcıq üzərində, qırmızıdan çəkəcəm, oval qutucuqlar var idi. Hansı mamır idi? Bəli, sfagnum mamuru idi. Digər mamurumuz isə, bayaq da çəkdiyim kimi, uzun ayaqçıq üzərində konusvari, yox, bir şey çəkmədim bunu, biraz daha düzəldim, hə, uzun ayaqçıq üzərində konusvari qutucuğu var idi. Bu isə yaşıl quş mamuru idi. O zaman gəlin tapaq. 1 ilə sfagnum mamuru, 2 ilə yaşıl quş mamuru göstərilməlidir. Burada ona uyğun cavabları ya A-dı, ya da B-di. A-nı mı götürüm, B-ni mi götürüm? Erkək quş mamırı, dişi quş mamırı. Gəlin xatırlayaq. Dişi quş mamırı, Veneranın aynası. Deməli, bu testdə doğru cavab olacaq dişi quş mamırı. Gəlin bir şəkildə də baxaq. Mən tez yazılar silim. Görürsünüz şəkildən də sfagnum və yaşıl quş mamırını görürsünüz. Qutucuqlarını və ayaqcıqlarının ölçüsünü də görürsünüz. Gördüyünüz kimi, qısa ayaqcıq üzərində oval qutucuq varsa sfagnumdur, uzun ayaqcıq üzərində konusvari qutucuq varsa dişi qutucuq. Kimilərin nümayəndələrinə aid əlamətləri seçməliyik. Toxumaları yoxdur. Xeyr, toxumaları var. Mamırların da özünün toxumaları var. Epidermisi var, parenxim toxuması var, mexaniki toxuması var. Eyni toxumalar qışlarda, qatır quyruq kimlərdə, planlarda da var. Deməli, bir səhvdir. Toxumaları yoxdur, səhvdir. Göstər, gəl çəkim, qoy. Toxumaları yoxdur, səhvdir. İki düzdür, toxumaları var. Üçə baxaq, erkək qamətləri qamçısızdır. Xeyr, qamçılıdır. Qamçısız olsaydı, maylanmanın su mühitində getməyinə ehtiyac duymazdı. Halbuki qamçılıdır. Üç də səhvdir. Deməli, dörd düzdür. Beş, nəsil növbələşməsi ilə çoxalır. Bəli, metagenez ilə çoxalır. Videoda da izah etmişdim. Qametofit nəsil üstünlük təşkil edir, sporofit nəsil üstünlük təşkil edir. Biz bilirik, mamırlarda qametofit nəsil üstünlük təşkil edirdi. Amma qışılarda, qatır quyruqlarda və planlarda isə sporofit nəsil üstünlük təşkil edirdi. 7, 2, 4,
5, 7. Mütləq şəkildə hazırladığım videoları izləyib, daha sonra test tapşırıqlarını işləyirsiniz. Növbəti suala baxaq. Yaşıl quş mamırının qutucuq, zigot və yetkin bitki hüceyrələrinin xromosom yığımının cəmi, erkək qıcının zigot, sporangi divarı və yarpaq hüceyrələrindəki xromosom yığımından necə fərqlənir? Yadımıza salaq, yaşıl quş mamırının qutucuğu hansı xromosom dəstinə malik idi? Diploid idi, 2N xromosom yığımına malik idi. Zigot da, zigot həmişə diploid götürək, diploiddir. Yetkin bitki, yetkin bitki özü protonema üzərindəki tumurcuqdan yaranırdı. Protonema ətrafa düşmüş sporun cücərtisi idi. Spor haploid xromosom dəstinə malikdir. Onun üçün də ondan yaranan protonema da haploiddir. Protonemadan yaranan yetkin bitki hüceyrəsi də haploid xromosom dəstli olar. Deməli, yaşıl quş mamırını hesablayırıq burada. Söhbət hər hüceyrədən bir ədəd olmaqla gedir. Xromosom dəsti olacaq 5N. Yəni, bir ədəd qutucuq 2N, bir ədəd zigot 2N, yetkin bitkinin bir ədəd hüceyrəsi N. Topladığımız zaman 5N xromosom dəstini aldıq. İndi gəlin eyni prosesi erkək qıcıda da hesablayaq. Erkək qıcının zigotu, zigot hər zaman diploiddir yazıram, 2N. Sporangi divarı, zigotdan rüşeym yarandı. Rüşeymlə cavan spiral şəkildə burulmuş yarpaqlar, köçümsov gövdə, əlavə köklər yarandı. Və burada yarpağın üzərində sporangilər yaranmağa başladı ki, sporangilərin içərisində də sporlar toplanırdı. Sporangi yarpaqda yaranır və o da diploid xromosom dəstlidir. Tez bu tərəfdən çəkib yazıram, 2N xromosom yığımlıdır. Yarpaq hüceyrələri də 2N xromosom yığımlıdır. Amma sporangin içərisindəki sporlar meyoz bölümü ilə yaranırdı, haploid idi. Deməli, erkək qışıda olan hər bir hüceyrədəki xromosom dəstini toplasaq, 6N alırıq. Yaşıl quş mamırında 5N idi. Necə fərqləndi yaşıl quş mamırının xromosom dəsti erkək qışının xromosom dəstindən? N qədər azdır. Ona uyğun variantı da baxırıq, cavabımız B variantı olur. Erkək qışının çoxalma sxeminə əsasən 3x üstəgəl 2y-i tap deyir. Yəni, 3 ədəd x hüceyrəsi, 2 ədəd y hüceyrəsi tapaq. X nə olar, y nə olar düşünək. Burada oxu düzəldirəm mən. Ox belə yox, belə olmalıydı. X-dən spor yaranır. O zaman x nə ola bilər? Sporangi yaza bilərəmmi uşaqlar bura? Niyə yazmıram? Yazarım. Sporangi. Sporangi, x sporangidir. Hansı xromosom dəstinə malik idi? 2N. Məndən isə 3 ədəd X istəyir. O zaman 3 vur 2N yazıram. Çünki 1 ədəd hüceyrə 2N xromosom dəstlidirsə, 3 ədəd hüceyrə isə 3 vur 2, 6N xromosom dəstli olar. 6N. Y-i tapaq. Spor cücərdiyi zaman nə yaradırdı qıcıda? Yaşıl rəngli, ürək formalı, rizoidləri də olan protonema yaradırdı. Protonema, tez adını yazıram, protal yaradırdı. Protonema mamırdaydı. Protal yaradırdı. Protal spordan yaranır, yəni N-dən yaranır. O zaman protal da haploid xromosom dəstli idi. Protalın üzərində olan anterid və arxegoniya hüceyrələri qamətlərinin maylanmasından diploid xromosom dəstli zigot yaranırdı 2N. Məndən isə Y istəyir. Y haploiddir, N-dir. Bəs 2 ədəd Y neçə olar? 2 vur N olar, yəni 2N olar. Bu ikisinin cəmi də mənə verəcək 8N. Ümid edirəm ki, izahım anlaşıqlı olar. Hansı hissəni başa düşməsəniz, çəkinmədən yazırsınız rəy bölməsinə, təzədən çəkib sizlərin ixtiyarınıza verərəm. Heç bir problem deyil. Yetər ki, başa düşün uşaqlar, əməyimiz boş yerə getməmiş olsun. Yaxşı mı? Növbəti suala baxırıq. Sfagnum mamuru üzərində 5 ədəd qutucuq var. Sfagnum mamuru, diqqət edək, yaşıl quş mamuru demir, sfagnum deyir. Testlərdə və yaxud suallarda sizin səhviniz tələsməyinizdir. Hər şeyi hamınız bilirsiniz, amma tələsmək olmaz. Sfagnum mamurunda 5 ədəd qutucuq varsa, bu qutucuqların yaranmasında neçə qamət iştirak etmişdir? Düzdür, burada yaşıl quş mamuru yazsa da eyni şeyi hesablayacaqdıq, amma yenə də bizdə ehtiyatı əldən verməyək, diqqətli olaq. 5 ədəd qutucuq varsa, deməli, 5 dəfə maylanma gedibdir. 5 maylanma gedibdirsə, deməli, 10 qamət iştirak edibdir. Gəlin, baxaq, yumurta hüceyrələri çəkirəm, 5 ədəd yumurta hüceyrə. İnsandakı əkizlik prosesi kimi hesablanmaq olar məsəl üçün. Və buradan da, tutalım, quş mamuru desəkdir, 2 qamçılı
spermatozoid çəkərdim. Sfagnumun spermatozoidlərinin neçə qamçılı olduğunu deməmişik, amma onu da 2 çəkirəm. Bu o demək deyil ki, o da 2-dir. Dəqiqliyi mən də bilmirəm neçə qamçılıdır sfagnumda. Araşdırıb öyrənərəm, amma 2 çəkdim. Baxaq indi. Bu maylanmadan bir qutucuq yaranacaq. İkinci qutucuq, üçüncü, dördüncü, beşinci. Deməli, 5 qutucuğun olması üçün neçə maylanma getdi? 1, 2, 3, 4, 5. 5 dəfə maylanma getdi. Və hər maylanmada 2 qamət iştirak elədi. 1 ədəd yumurta hüceyrə, 1 ədəd spermatozoid iştirak elədi. Mənə də deyir ki, yaranmada neçə qamət iştirak etmişdir? 5 ədəd qutucuğun yaranmasında 10 qamət iştirak edib. Məndən soruşsaydı neçə yumurta hüceyrə? 5 yumurta hüceyrə deyərdim. Soruşsaydı neçə spermatozoid? 5 spermatozoid deyərdim. Soruşsaydı neçə dəfə maylanma gedib? 5 maylanma deyərdim. Amma qamət soruşduğu üçün 10 qamət cavabına işarə edirəm. Müəyyən bir ərazidə olan erkək quş mamırlarının sayına, dişi quş mamırlarının sayına nisbəti 4 və böl 5 kimi göstərilib. Sonra deyir ki, çoxalma zamanı 400 qutucuq sayılıb. Buna əsasən erkək quş mamının sayını tapmalıyam. Bu sualı dünən Facebookda paylaşdım və müəllimlərimiz gözəl cavablar tapdılar. Əslində, asan sualdır. Tək müəllimlərimiz yox, şagirdlərimiz də tapırlar bu sualları. Sadəcə olaraq artıq bu kanal eyni zamanda müəllimlərin işə qəbuluna hazırlaşan müəllimlərə də faydalı olduğu üçün müəllimlərimizin də diqqət mərkəzindədir. Bunun həllinin iki üsulunu yazacağım sizlərə. Birincisi, erkək quş mamırının dişi quş məsələ şərtində 4-ün 5-ə kimi verilib. O zaman mən belə yaza bilərəm uşaqlar. 5-y bərabərdir 4-dir. Bu sanki DNT məsələlərində adenin böl guanin bərabərdir, tutalım deyirəm, 2 böl 3-ü xatırladır. İzləmişsinizsə DNT-yə aid video materialları xatırlayacaqsınız. Buradan erkəkciyi tapırıq. 4 dişicik böl 5-dir. Mənə deyir ki, çoxalma zamanı 400 qutucuq sayılıb. Bu deməkdir ki, 400 dənə dişi quş mamırı var. O zaman tez yerinə qoyuram. 4 vur 400 böl 5. 320. Deməli, burada 320 erkək var imiş. Bu bir həll üsulu. Bu asan bir həll üsuludur. Biri də birazca riyaziyyat tələb edir. Birazca düşünmək tələb edir. Bunu da tapa bilərsiniz. 4 böl 5 nisbətindədir deyir mənə. Bütün rənglə yazım, daha aydın görsənsin. Erkəkçik və dişicik nisbəti 4 böl 5-dir. Və burada sayılan dişicik sayı 400-dür. 5 rəqəminin 400 rəqəminə gəlib çatması üçün onun 80 dəfə artması lazımdır. 80 dəfə artıb ki, 400 olub. O zaman erkəkçiyi də 80 dəfə artıracam. 320 olacaq. Elə 320-nin 400-ə nisbəti yenə 4-ün 5-ə nisbət edir. Bu cürdə 320 cavabını ala bilərsiniz. Hər üsulundan 320 alınır onsuda. Bu da bir testin izahıdır sizlər üçün. Yaşlı quş mamırının kütləsi, bu sözü yazmamışam, quru kütləsi, 700 qramdırsa onun udduğu su ilə birgə kütləsini tapın. Necə yadda saxlayırız uşaqlar? Əgər quş mamırının kütləsi x-dırsa, onun udduğu su 4x olur. Çünki quş mamırı öz çəkisindən 4 dəfə çox su udur. Beləliklə 5x onun su ilə birgə çəkisi olur. Yazaq bura. Quru çəkisi, udduğu su, bu isə su ilə birgə çəkisi. Bu sualda noxud, darı, qarğdalı, buğda və s. toxumların udduğu su ilə birgə düşə biləcək məsələlərə oxşuyur. Yəni, asan bir sualdır. Yəni, hesablayaq bunu. Deməli, quru çəkisini x ilə işarə eləsəydim, udduğu suyu 4x ilə işarə edərdim, su ilə birgə çəkisini 5x ilə işarə edərdim. Amma məsələ şərti asandır. Mənə deyir ki, elə udduğu su 700 qramdır. Quru çəkisi 700 qramdır. Tez quru çəkisinin altına yazıram 700 qram. Məndən isə udduğu su ilə birgə çəkisini istəyir. 700 qram quru çəkisidirsə, udduğu su 4 vur 700 olar. Və su ilə birgə çəkisini tez hesablayıram. 700 üstə gəl 2800, o da bərabərdir 3500 qram və yaxud da ki 3,5 kg.
kilogram. Udduğu çəkisi, su ilə birgə çəkisi 3,1 kilogramdır. Yox, əgər desəydi ki, udduğu suyu tap, udduğu su 2800 qram, yəni ki, 2,8 kilogram edərdi. Və yaxud belə bir sual da verə bilərdi. Quş məmurun udduğu su ilə birgə çəkisini 5 kilogram verərdi, udduğu suyu tap deyərdi. O zaman yazıram, quru çəkisi x isə udduğu su 4x olur. Çünki quru çəkisindən 4 dəfə çox sudur. Və udduğu su ilə birgə çəkisi mənə hazır verib 5 kilogram. Tez hesablayıram, 5x bərabərdir 5, x bərabərdir 1-ə. Yəni ki, quru çəkisi 1 kilogramdır, udduğu su isə 4 kilogram imiş. 4-ün vurdum 1-ə, x-i 1 tapdığım üçün. Məndən udduğu suyu istəyir 4 kilogram. Quru çəkisini istəsəydi 1 kilogram yazardım. Bu tapşırığı sizə tapşırıram, işləyirsiniz və doğru cavaba rəy bölməsində yazırsınız. Sfagnum mamırının uzunluğu 20 cm-dir. Əgər o aşağı hissədən tədricən məhv olmasaydı, 5 il sonra maksimum uzunluğu nə qədər olardı? Normalda testə düşəndə məhv olmasaydı demir. Deyir, 20 cm idi, bu hissəni soruşmur, 5 ilin sonunda maksimal uzunluğunu tap deyir. Və mən 20 cavabını götürürəm. Çünki 100 ildə keçsə, onun uzunluğu dəyişmir. Böyüyür, amma alt hissədən, aşağı hissədən çürüməyə başlayır. Sfagnum mamuruna aid video materialda izahını vermişəm. Amma əgər deyir ki, məhv olmasaydı, gəlin hesablayaq. Bilirik ki, illik artım 2-3 cm-dir. Məndən maksimum istədiyi üçün 3 cm ilə hesablayacağım. 5 ilə, 1 ilə əgər 3 cm boy atırsa, 5 ilə 5x3, 15 cm boy atar. Əvvəlki uzunluğu 20 cm idi, 5 ilə 15 cm boy atırsa, 5 ilin tamamında uzunluğu 35 cm olardı sfagnum mamırının, amma olmayacaq, çünki bir tərəfdən böyüyür, digər tərəfdən isə çürüyür. Yaşıl quş mamırından cücərən nazik yaşıl sapın 2, qutucuq divarının 3 hüceyrəsinin, 1 spor və 5 ədəd spermatozoid hüceyrəsinin xromosom dəstlərinin cəmi neçə olar? Videonu saxlayıb hesablayırsınız, sonra davamını izləyirsiniz. Quş mamırından cücərən nazik yaşıl sap, yəni protonema deyir. Onun 2 hüceyrəsi. Protonema haploiddir, onun 2 dənə hüceyrəsi. Haploid üstə gəl, haploid bərabərdir 2-in olar. 2 hüceyrəsi 2-indir. Qutucuq divarı. Qutucuq divarı diploiddir. Yəni, bir dənə hüceyrəsi, qutucuq divarının bir hüceyrəsi 2-indir. 3 ədəd istəyir məsələ şərtində, 2-ni vururam 3-ə, 6-in edir. 1 ədəd spor. Spor özü haploiddir, 1 ədəd spor da indir. 5 ədəd də spermatozoid. Spermatozoid mitoz yolu ilə yaranmış haploid cinsi qamətdir. 5 ədəd dediyi üçün 5×n götürürəm, edir 5-n. Deməli, yaşıl sap, 2 ədəd yaşıl sap 2-n oldu. Qutucuq divarının 3 hüceyrəsi 6-n oldu. 1 ədəd spor n və 5 ədəd spermatozoid 5-n oldu. Toplayaq görək, neçə eləyəcək burada cavabımız? 14-n edəcək. Yaşıl quş mamırının nəsil növbələşməsini sıralayın deyir. Heç bura baxmadan gəlin biz özümüz üçün sıralayaq görək necə olurdu. Nə baş verirdi? Dişi quş mamırında yumurta hüceyrə yaranırdı, erkək quş mamırında 2 qamçılı spermatozoid yaranırdı dişi bitki üzərində və erkək bitki üzərində. Maylanma gedəndə nə yaranırdı? Diploid zigot yaranırdı. Zigot. Bu diploid zigot cücərib nə verirdi? Qutucuq. Qutucuq ayaqcığı, hamısı diploid idi. Və içərisində sporlar yaranırdı meyoz yolu ilə. Sporlar haploid xromosom dəstəyi idi. Həmin sporları düşüb cücərdiyi zaman protonema yaradırdı. Protonema haploid dəstəyi idi. Bu protonemadan da ya dişi, ya da erkək quş mamırı yaranırdı. Gəlin, indi sıraya düzək görə necə olacaq? Protonemanı 1 ilə işarə eləyib, yazıram 1. Qutucuğu 2 ilə işarə eləyib. Yumurta hüceyrəni 3 ilə, erkək quş mamırını 4 ilə, dişi quş mamırını 5 ilə, zigotu 6 ilə, sporu 7 ilə və spermatozoidi də 8 ilə işarə edib.
Baxaq sıraya, baxaq görə necədir. 2, yəni qutucuq verir. Qutucuqdan 1 yaranır mı qutucuqdan 1? Xeyr, qutucuqdan 1 yaranmır. Protonemi yaranmır. Ondan spor yaranır. Deməli, avtomatik A bəndi səhvdir. B bəndinə baxıraq. 3 veribdir, yəni yumurta hüceyrə verib, 8 ilə spermatozoidlə mayalanır, nəticədə zigot, yəni 6 yaranır, düzdür. 6-dan 1 yaranır mı, yəni protonema yaranır mı? Xeyr, 6-dan zigotdan qutucuq, yəni 2 yaranır. Deməli, B də səhvdir. S-yə baxırıq, 7 verib bizə, yəni ki, sporu verib, spor cücərdikdə protonema, yəni 1-i yaradır, düzdür. 1-dən bəs 3 yaranır mı? Xeyr, 1-dən 3 yaranmır, 1-dən dişi fərd yaranır, ondan 3, yəni yumurta hüceyrə yaranır, səhvdir. D variantına baxaq, 8 veribdir, yəni spermatozoid 3 ilə, yəni yumurta hüceyrəni mayalandırıb, nəticədə zigot 6 yaranıb, düzdür. 6-dan qutucuq 2 yaranır, 2 ilə işarələnib, çünki düzdür. Qutucuqdan spor yaranır, düzdür. Spordan amma 5, yəni dişi qırışmamırı yaranmır, D variantı da səhvdir. Y variantına baxırıq, 6-nı verib, yəni zigotu, zigotdan 2, yəni qutucuq yaranıb, qutucuqdan spor yaranıb, spordan protonema, protonemadan dişi qırışmamırı və erkək qırışmamırı yaranıb, yumurta hüceyrə və spermatozoid yaranıb. Və yenidən bu 8-dən sonra da 6 gəlir, düzdür. Deməli, bizim testimizin doğru cavabı elə Y variantıymış. Bu qədər ali sporlu bitkilərlə bağlı düşə biləcək test tapşırıqlarını sadə yolla sizlərə izah etməyə çalışdım. Tapşırığı işləyib mütləq cavabı yazırsınız. Növbəti dərslərdə görüşənə qədər. Sağ olun, salamat qalın.